Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ali aleyhisselamın İmam-ı Hasan'a ettiği tavsiyeler ve vasiyetlerin hakkında. Bugün o Hazretin insanın ruhunun, üreh ve kalbinin hakkında ettiği tavsiyeleri kısa olarak tercüme edirem. Hazret buyurur ki, benim oğlum, sen bu dünyada yaşıyorsan, senin bir cismin var, bir ruhun var. Her ikisinin bir hakkı var, bir öhdeliği var. Sen gerek öz canının, cisminin hakkında çok dakik olasan, 12 tavsiyeni Hazret bize İmam-ı Hasan vasıtasıyla çattırır. Ben bu 12 tavsiyeni tercüme etmeden bu nükteni lazım bilirim ki sizin nazarınıza çattıram. İnsanın kalbi ve insanın ruhu bir bağa, bahçeye okşuyor. Ki bu bağa gerek yetişesen, bağda, bahçada, yaşıllıkta hem güzel, rehli, teravetli güller, gunçeler var. Hem yaramaz, mani türeden ot, elef ve derde değmez bitenler vardı. Bağı, bahçanı eken, beceren iki işi var. Biri budur ki, onun hastalıklarına dikkat ede. Bazı yerde bazı bitkileri gerek aradan apara, öldüre. Ya zehir verip öldürürler, ya kökünden çıkardırlar. Bağ ekilenden sonra, bağı eken ilk önce gerek maneleri oradan götüre. Sonra o maksetle ektiği ağaçları, gülleri güçlendire. Yeri yerinde vakti iken suyun vere. Onu güçlendiren maddeler onun köküne artıra. Bu iki iş bağiyesinin işidir. Hazreti Mevla'l Muvahhidin Ali ibn Ebi Talib ruh bağçasının bağbanıdır. Deyir siz bu ruhunuz ki onun güzel meyvesi olar, nice güçlendirmelisiniz. 12 tavsiyede 6'sında deyir ki maneleri götür. Sonra deyir bu ağaçları, gülleri nice güçlendir yine.
teravetli olsun. Birinci sözü budur ki, ehye kalbek, benim balam, sen ruhunu dirilt, koyma ölsün. Bu bağı, bu bağçanı, yaxşı teravetli, güzel bir simada abad ile. Nece üreğini sen abad edebilirsen, muize ile. Muizenin hakikati budur ki, biz yaxşılığa, xeyre, düzgünlüğe taraf addım ataq. Her pis şeyden de uzaklaşaq. Biz insanlar muize diyende hetmen hatip yadımıza düşür. Bir nefer hutbe eliye danışa. Ama bele değil. Adam çok şeylerden örgeşebilir. Mühitten örgeşebilir. Etrafımızda olanlardan örgeşebilirlik. Danışmadan, demeden, dinlemeden. Her bir şey ki bizi yaxşılığa uğur aparır, ona dikkat eləsək, o özü muizədir. Mümkündür bir adam çox danışa, heç bir şey ondan biz götürməyək. Ya biz sevdiğimiz adamlara nəsihət məqsədilə çox söz deyək, amma sözümüzü eşidərkən heç qəbul etməyək. Onda əsəri olmuyor. Amma görərsən, insan bəzi vaxt bir şeyi görər, çox təsir götürər. Bir hadisəni eşidər, çox təsir götürər. Ona görə, o cür ki danışıq, demək, dinləmək muizədir. Bəzi şeyi xatırlamaq, bəzi şeyi görmək, bəzi şeyi eşitmek, bazı şeyi etrafımızda duymak mümkündür bize muize ola. Hazret buyurur benim balam, muize ile kalbini, yüreğini dirilt. Senin bu nefsün, ruhunun bağı mümkündür onu hastalıklar bürüye. Sen gerek o hastalıkları, o afetleri, belaları yüreğinin bahçesinden temizleyesen. Emri bu cürdü, bunu nece temizleyek? Deyir bu insanın ruhu, bazı vaxt siz de hissedibsiniz. Hayatımızda hamımızın başımıza gelip, bazı vaxt çok kövrək oluruq, ürəyi yanan oluruq, bazı vaxt xeyrixah oluruq, istəyirik hamıya yaxşılıq eləyək. Eyni zamanda hamımızın başımıza gelir, bazı vaxt görürsən çok əsəbi olur insan, hatta yaxşı işlerine peşman olur. İsteyir hammıya ziyan verə, hammıya zərər yetirə. Bir insandır, ruhu birdir, bəzi vaxt çox yırtıcı olur, bəzi vaxt çox mehriban olur, kövrək olur. Niyə yırtıcı olur? Deyir bu ruha, həvai nəfs qələbə eləyəndə onu çox dəhşətli, ve qorxulu bir canlı formasına salır. Deyir, Ali buyurur, benim balam, hevai nefs senin ruhunu qələbə çalsa bir iş görməlisən. Ve əmed hubi zəhadə. Onda o ziyan yetirən ot, ələf ve heyvanlar kimi olur. Onu öldürməlisən.
Əgər o diri qalsa, canını təhlükəyə salacaq. Nəyinə biz sərkeş, o sözə baxmayan, ziyan yetirən o vəziyyətimizi kontrol eləyək. Biz zəhadə deyir zöhdünə nəfsini başa sal. Nəyə qaçırsan? Hey rüşvət verirsən, istəyirsən birinin yerin tutasan. Hey pul alırsan, birinə qiymət verəsən. Hey pul alırsan, birinin haqqın başqasının adına yazasan. Nə olubdu, hara qaçırsan deyir. Tut bu yoldan çıxan, səni yerə vıran atın belindən düş. Bu atı öldür, sakit elə. Nəylə deyir, sakit eləyə bilərsən? Çox bir şey lazım deyil. Bax, səndən qabaq çox zülm eləyənlər torpağın altında yatdı. Bax, yenə gör, nahaq danışanlar başlarına nə bəla gəldi. Hər tək-təkimiz, qonşumuz, şəhərdə ki yaşayırıq o rayonda, o ölkədə ki yaşayırıq, bizdən qabaq və güclü, dünya dalıcat qaçıb, yırtıb, yiyənlərə baxaq. Necə oldular? Nə apara bildilər bu dünyadan? Real bir həyatda əlidir. Özünüzü aldatmayın. Əgər gördün, nəfsün istəyirsən, zülm eləyəsən, tüğyan edəsən, sənin həyəcanların, sənin nahaq istədiyin, istəklərin dalğası qalxır, heç bir həqiqətə, düzlüyə fikirləşmirsən, deyir onda nəfsini tut, oturt, özün özünə de, hara qaçırsan, nə istəyirsən, axı kimə qaldı? Başa sal öz nəfsini ki, heç kəsə burada bir şey qalmayıb. Və qəvvəhi bil yəqin, o pis nəfsini, istəhlərini öldürüb sakit edəndən sonra özünə bax. O şeylər ki, onu sübut eləmək çox bir zəhmətə ehtiyacı yoxdur. Gözəlliklər sübut eləməli deyil, gözəlliklərin gözəlliyi özü gözə saçır. Kim bilmir ki, düz danışmaq insana gözəllik verir. Kim bilmir ki, ədalət yaxşıdır. Kim bilmir ki, əyqatda qalanın əlindən tutmaq çox gözəl bir xislətdir. Kim bilmir ki, əgər biz imkanımızı məntiqi olaraq başqalarının təkamül yolunda işlətsək gözəldir. Bunların hamısını bilirik. Əli buyurur ki, bu gözəlliklərlə öz nəfsini gücləndir ginə. Yəqinə çat ginə ki, əyriliyin axırı fənadır. Çirkinliyin axırı heşdir, fəlakətdir. İnandır özünü ki, sən yaxşı olsan, səni bu yaxşılıq həməşə gözəl və yaxşı istiqamətdə yol verəcək. Bu yəqinə yetirir. Və nəvvərəhu belə hikmə. Elə ki, gücləndirdin, bu gərək bir işığı ola, bu gərək bir yol görə, onu sən istiqamət ver, işıqlandır, nəvvərəhu, ürəyini işıqlı elə, nəylə? Belə hikmə, onlar ki, dinlən və Əli əleyhissəlamdan tanış deyirlər,
Onlar ki Ehl-i Beyt'in mentiğiyle tanış değiller. Elə bilirlər ki, yalnız və yalnız düşünmədən ibadət dini görkəmdir. Bilmirlər ki, ibadətin arxasında məntiq, elm, düşüncə, hikmət var. Onlara da Allah rəhm eləsin. Əli buyurur ki, sənin ibadətin, sənin saf ürəyin, güclü ürəyin gərək işıqlı ola. İşıqlı ola yəni nə? Yəni gərək sənin elmin ola, hikmətin ola, məntiqin ola. İki qrup Əli əleyhissəlam buyurur ki, mənim belimi büküpdü. Bəzilər o adamlardır ki, yalnız ibadət edirlər, amma elmləri yoxdur. Hər bir şübhənin qarşısında özlərindən müdafiə edə bilmirlər. Onlar deyir, mənim belimi bükür. Və biri də onlardır ki, alimdilər, elmləri var, amma hayasızdılar. İkisi de benim belimi büküptü. Bəziler elmileri var, alimdiler, bilirler, okuyurlar, ama əməl etmirlər, hayasızdılar. Onlar benim belimi bükür. İkincisi onlar ki, savadları yoktu. Dini həqiqəti dinə aid olan varlıqları düşünmədən gecə gündüz ibadət edirlər. Hər bir nəyi duyurlar, özləri qərara gəlirlər. Bunların ikisi də dinə təhlükədir. Həzrət buyurur ki, mənim balam, bu ürəyini Həvai nəfsi bundan təmizləyəndən sonra hikmətlə, məntiqlə, elmlə onu işıqlandır ginə. Dördüncüsü budur ki, mənim əziz balam, necə görərsən bir atın balası təzə minik vermək haqqı olanda hər kəs onun üstünə minsə, bu hürkür, qaçır, minəni vırır yerə, sənin nəfsin mümkündür, sənin insanlıq şəxsiyyətini yerə vıra. Lazımdır bu qaçan, sözə baxmayan, bu güclü nəfsi gərək təlim keçəsən. Onu gərək yavaşıdasan, cilovlayasan, onunla sən gərək dəqiq təlimat keçəsən. Nə cür deyir bu nəfsi sərkeşi, mən təlim verim, buyurur. Zəllilhu bi zikril mot. O, tuğyan edəndə onu xar elə, yadına sal ölümü. Ölümü əgər nəfsin yadına salsın, özündən çıxa bilməz. Əgər ölümü yadına salsın, ondan bir iqrar alginən. Etiraf alginən, denən həmməşə bu cürsən, həmməşə bu imkanın olacaq. Sanki Əli əleyhissəlam bu sözlərində öz oğlu İmam Həsənə buyurur göstərişində ki, mənim balam, bir dəfə özünü öz qarşında oturd, özün özü ilə danış, özün özünü başa salginən. Ondan iqrar alginan ki, sən fənaya gedirsən, öləcəksən, pəs o ölüm məqsədinə, mənzilinə gərək sənin hazırlığın ola. Bu altı tövsiyə ki, təmizləmək üçündür bu ruhumuzun baxçasın, Əli əleyhissəlam buyurur, ikinci altı tövsiyəsində
diyecek ki sen nece bu kalbinen temizleyerek bunu güzel terbiye ile bu bahçeye yetiş, sana yahçı meyve versin. Vesselamu aleykum ve rahmetullah ve berekatuh.